Vətən mühafizəsi şəhidi Ramil Qurbanovun ad günündə xatirə salınıb. Toplantıda şəhidin ailəsi ilə bərabər kənd sakinləri, şəhidin döyüş yoldaşları, məktəblilər iştirak edib. Öncə şəhidlərin xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Çıxış edənlər 44 gün üst səfər yürüşündə şəhadətə yüksələn qəhrəmanların daim qəlblərdə yaşayacağını diqqətə çatdırıb. Qeyd edilib ki, belə qəhrəmanlardan biri də Ramildir. Onun həyatından və döyüş yolundan danışanlar bildirib ki, Qurbanov Ramil Südəyfo oğlu 1987-ci ildə belə kanın Dünya Mallar kəndində dünyaya göz açıb. O, həqiqi hərbi xidmətə Əkis qardaşı ilə birlikdə yollanıb. Aprel döyüşləri zamanı Ramil düşmənə ağır zərbələr endirilməsində də iştirak edib. Xidməti dövründə qüsursuz xidmətə görə medalla, həmçinin fəxri fərmanla təltif olunub. Vətən müharibəsində isə ilk gündən döyüşlərə qoşulub. İlk hücum zamanı düşmən onların texnikasını vurub. Buna baxmayaraq Ramil və döyüşçü yoldaşları düşmənə qarşı texnikasız hücuma keçib. 8 nəfərli heyətlə 48 İrməni faşistini məhv edib. Füzuli istiqamətində gərgin döyüşlər zamanı düşmən tərəfindən atılan artilleriya mermisi nəticəsində şəhidlik zirvəsinə ocalıb. Ramilin iki oğul evladı yadigar qalıb. Qeyd edək ki, Ramil Qurbanov ölümündən sonra Vətən uğrunda, Füzulinin azad olunmasına görə və igidliyə görə medallarla təltif edilib. Ayşə Məmmədli, Aydin Yavərzadə, Dünya TV. <Sessizlik>